15 ildir Azərbaycanın birinci xanımı adını daşıyan Mehriban Əliyeva artıq bir ildir ki, dövlət idarəçiliyində ikinci şəxsdir. 12 il Milli Məclisin deputatı olduqdan sonra həyat yoldaşı İlham Əliyev onu ölkənin birinci vitse-prezidenti təyin edib. İndiyə qədər xanım Əliyevanın adı geyindiyi dəbdəbəli, bahalı geyimlərə görə beynəlxalq mətbuatda Qafqazın Sofil Arena olaraq çəkilirdi. Wikileaks'in ölkənin birinci xanımının estetik əməliyyatları haqqında yaydığı sənədlərdə yazılır ki, o çox əməliyyat keçirdiyindən üz yumurtaları görünməz hala düşüb və birinci lady gülə bilmir. Dünyanın tanınmış nəşirləri Mehriban Əliyevanı böyük biznesləri və korrupsiya şəbəkəsini idarə edən tanrıça kimi təqdim edirlər. Əliyeva Mehriban Arif kızı 1964-cü ildə Bakıda, Paşayevlər ailəsində doğulub. Babası Mircəlal Paşayev yazıcı, atası Arif Paşayev isə fizikdir. Uşaqlıq illərində Danışan Məktub adlı filmdə baş rola çəkilib. Gəl, gəl, gəlirik! Ver, düzəldim. Lazım deyil. Ata mənə tüzəsin olur. 1983-cü ildə 19 yaşında İlham Əliyevla ailə həyatı quran Mehriban Əliyeva 1988-ci ildə Seçanov adına 1-ci Moskva Dövlət Tibbi İnstitutunu bitirib. Övladları Arzu, Leyla və Heydərin də adı beynəlxalq aləmdə korrupsiya faktlarında hallanmaqdadır. Heydər Əliyevin Dubayda yerləşən Palma adasında 10 milyonluq mülkləri, qızları Arzu və Leyla Əliyevanın isə Gədəbəydəki qızıl mədənlərindən tutmuş nəhəng telekommunikasiya şirkətləri, Londonda bahalı mülkləri var. İlham Əliyev 2003-cü ildə hakimiyyətə gəldikdən sonra birinci xanımın da vəzifələri gücü artmağa başlayır. Gimnastika Federasiyasının prezidenti təyin olunan Əliyeva 2004-cü ildə Heydər Əliyev fondunu təsis edir. Yardım üçün yaradılan bu fond nə qədər şəffaf fəaliyyət göstərir? 2009-cu ildə fondun gəlirlərini sorğulayan jurnalistlərə cavab belə oldu. Heydər Əliyev fondunun maliyyə mənbələri gizlidir. 5 ildən artıqdır həbsdə olan Real Hərəkatının sədri İlqar Məmmədov fondun maliyyə mənbələri haqqında mətbuata açıqlamasında bildirmişdi. Stat. Bu tip fondlar tarixən diktatura rejimli ölkələrdə mövcud olub, represiv rejimə insanlıq donu yendirmək məqsədi güdür. Belə fondlar heç vaxt maliyyə mənbələrini açıqlamırlar. Statın sonu. 13 ildir həbsdə olan eks-səhiyyə naziri Əli İnsanov məhkəmələrinin birində demişdi ki, onun vəsaiti ilə Azərbaycanda bir neçə məktəb tikilib, lakin bu işləri Heydər Əliyev fondunun adına çıxırlar. Fondun məqsədlərinin siyasi geniş olsa da, ən birincilərdən yerli əhəmiyyətli sosial problemlərin həllinə yardımcı olmaq, xüsusi qayğıya ehtiyacı olan insanlara kömək göstərməkdir. Azərbaycanda da heç kimə inanmıram bir dənə. Bir dənə Heydər Əliyev fondu, o da Mehriban. Onu da qabuğuna girə bilmirəm mən. O da Mehriban xanımın adınadır. Gəlirəm dəfələrlə məni bütün polislərə salırlar məni. Göyə-göyə salırlar. Heç kimlə məni kömək eləmir. Mehriban xanım söz vermişdi, amma ki, eləmədi. Mehriban xanım bir gün kasıbları qəbul edir. Xayaq şeylərim. Ölkə dövlətlilərdən ibarət deyil ki. OCRP-nin araşdırması nəticəsində Heydər Əliyev fondunun Rumıniyanın paytaxtında qaranlıq biznesləri ortaya çıxıb. Fond Buxarestdə qərargah açmaq üçün 7,3 milyon dollara bir Rumun özəl offshore şirkəti vasitəsilə bina alır. Azərbaycanın prezident ailəsi isə həmin şirkətlə bağlıdır. Sözü gedən şirkət sahəsi 600 kvadrat metr olan bütöv bir binanı Heydər Əliyev fonduna tamamilə pulsuz verib və vergisiz status təqdim edib. Mehriban Əliyevanın rəhbərliyi altında olan Heydər Əliyev fondu dünyada onlarla layihə həyata keçirib. Bura müxtəlif ölkələrdə kilsələrin təmirindən tutmuş, tarixi abidələrin bərpasına, konsertlər, rəsm sərgiləri təşkil etməyə qədər bir çox iş daxildir. Hətta fondun maliyyə dəstəyi ilə 2013-cü ildə Həştərxanda Müqəddəs Mələk Sima Knyaz Vladimirə də Rusiyada ilk abidə ucaldılıb. Buna görə Mehriban Əliyeva 2017-ci ilin sonunda Moskva və bütün Rusiyanın patriarxı Kiril tərəfindən 2-ci dərəcəli Müqəddəs Mələk Sima Knyaginya Olga ordeni ilə təltif olunub. Birinci Leydinin ailə üzvləri də ölkədə əhəmiyyətli vəzifə tuturlar. Bacısı Nərgiz Paşayeva Moskva Dövlət Universitetinin Bakı filialının, atası Arif Paşayev Aviasiya Akademiyasının rektorudur. Əmisi Hafiz Paşayev isə Diplomatik Akademiyanın rektoru və Xarici İşlər Nazirinin müavinidir.
2010-cu ildə WikiLeaks Amerikanın Azərbaycandakı səfirliyinin əməkdaşı Donald Lunun ABŞ-a vurduğu Telegram sənədlərini yayır. Telegramda səfirliyə əməkdaşı yazırdı: Rusça Azərbaycandan yaxşı danışan Paşayevlər Azərbaycanın ən qüdrətli ailəsidir. Telegramda həmçinin qeyd edilirdi ki, Paşayevlər ailəsi Azərbaycanın enerji sektorundan kənardakı qüdrətli biznes qrupları ilə əlaqədədir. Sürətlə inkişaf edən tikinti və daşınmaz əmlak bazarındakı fəaliyyətləri, maliyyə və telekommunikasiya sektoruna böyük yatırımlarla tanınırlar. Paşayevlər öz bizneslərini sirr kimi saxlamaqda maraqlı görünmürlər. Mehriban Əliyevanın qeyri-rəsmi sədrliyini etdiyi Paşa Holding Azərbaycandan Gürcüstana, Türkiyədən Rusiyaya qədər böyük biznes şəbəkəsinin sahibidir. Paşa Holding Azərbaycanda da sahib olduğu əmlakların adlarını elə rəsmi saytlarında fəxrlə təqdim etməkdən çəkinmir. Bakının ən bahalı yerlərində ən lüks yaşayış binaları məhz Paşa Holdingə məxsusdur. Bakı bulvar ətrafında yerləşən əmlakların, otellərin və restoranların da böyük çoxluğunun məhz bu ailəyə məxsus olması heç kimə sir deyil. Mehriban Əliyeva məxsus holding gecəsi ən azı 85 manatdan başlayan ultra lüks otellərin sahibidir. Bunların arasında Four Seasons, Marriott Hotel Upsheron, Inturist kimi brendlər də var. Holding bahalı istirahət məkanlarını da qeyri-rəsmi monopoliyaya alıb. Mehriban Əliyeva həmçinin Sahil, Çınar, Toska, Mangal, Hard Rock Cafe kimi məşhur restoranların da daxil olduğu şəbəkəyə sahibdir. Xanım Əliyevaya məxsus ən gəlirli sahə isə Türkiyə, Gürcüstan, Rusiya və Azərbaycanda fəaliyyət göstərən Paşabankdır. Devalvasiyalar və bankların bağlanması fonunda Paşabank böyüməyə və varlanmağa davam edir. Mehriban Əliyevanın ətrafında olan komandanın islahatçı və yenilikçi kimi təqdim edilməsinə səbəblərdən birincisi onların xaricdə təhsil alması göstərilir. Bəs həqiqətən xanım Əliyevanın yaxın ətrafında işlərini idarə edən bu şəxslər xaricdə təhsil alıb? Birinci vitse-prezidentin yaxın ətrafı heç də xüsusi qabiliyyətlərinə görə bu vəzifələrdə yer almırlar. Onlar həm də yüksək ranglı məmurların övladlarıdır. Xanım Əliyevanın ən parlaq kadr kimi təqdim edilən Heydər Əliyev Fondunun icraçı direktoru Anar Ələkbərov vitse-prezidentin köməkçisidir. 1998-ci ildə Bakıda Qərb Universitetində təhsil almış Ələkbərov, Vergilər Nazirinin müavini Sahib Ələkbərovun oğludur. Atası Sahib Ələkbərov vaxtilə Azərbaycan SSR-nin komsomol katibi olub və adı o dövrdə komsomoldan qalan əmlakların ələ keçirilməsi ilə məşhur idi. Birinci vitse-prezidentin digər köməkçisi Fariz Rzayev prezident yanında Dövlət İdarəçiliyi Akademiyasında təhsil alıb. Eyni akademiyanı bitirmiş vitse-prezidentin digər köməkçisi Yusuf Məmmədəliyev adı korrupsiya faktlarında hallanan prezident administrasiyasının şöbə müdiri Novruz Məmmədovun kürəkənidir. Birinci vitse-prezidentin katibliyinin rəis müavini Mehdi Dadaşov isə ombudsman Elmira Süleymanovanın oğludur. Başqa bir köməkçi Elçin Əmirbəyovun Harvard Universitetində magistr təhsil aldığı haqqında məlumatlar yayılsa da, o sadəcə həmin universitetdə qısa müddətli kursda iştirak edib. İqtisadçı Zöhrab İsmail deyir ki, hakimiyyət bu təbliğatla maskasını dəyişmək istəyir. Stat. Bu adamlar hətta gülçiçək olsalar belə, indiki korrupsiyoner rejim onları mütləq yeyəcək və üstündən də su içəcək. Statın sonu. İlham Əliyev 2017-ci il fevralın 21-də Mehriban Əliyevanı birinci vitse-prezident təyin edir. Milli Strateji Düşüncə Mərkəzinin direktoru İsa Qəmbər bu təyinatı şərh edərkən deyir ki, dövlət başçısının süni bir vəzifə yaradıb, saxta referendum yolu ilə öz xanımını ora təyin etməsi rüsvayçılıqdır. Mehriban Əliyevanın bu vəzifəyə təyin olunmasını sərt tənqid edən Fox TV Azərbaycan ərazisində dərhal qapadılar. Bir qərarnamə ilə eşini başkan yardımcısı yaptı. Bu təyinatı ələ salan Show Radio isə Türkiyədə cəzalandırılır. Ya çox komik. Adam çıxdı dedi ki, Cumhurbaşqanının yardımcısı karım dedi ya. Day, gəlin təsəvvür eləyək ki, siz hansısa şirkətin prezidentisiniz, direktorusunuz. Mavin olaraq siz həmin postda öz həyat yoldaşınızı seçərdiniz mi? Yox. Vitse-prezidentliklə bağlı yumor xarakterli sorğu edən blogger Mehman Hüseynov 2017-ci ilin martında həbs edilir. Apreldə Kanal 13 televiziyası qapadılır və direktora Əziz Orucov həbsə atılır. Mayda xanım Əliyeva və ailəsi haqqında korrupsiya araşdırmaları dərc edən media qurumları Meydan TV, Azadlıq Radiosu, Azadlıq Qəzet və Turan TV-nin saytları ölkə ərazisində bloklanır. Daha sonra jurnalist Əfqan Muxtarlı Gürcüstandan oğurlanaraq Azərbaycana gətirilir və ağır ittihamlarla dəmir barmaqlıqlar arxasına salınır. Ölkədə
azad mediaya göstərilən ağır təzyiqlərin fonunda Mehriban Əliyeva, Trend Agentliyi, ARB, Lider, ATV kimi böyük media qurumlarını, sosial şəbəkələrdə isə belə-belə işlər səhifəsini qeyri-rəsmi şəkildə maliyyələşdirir və rəhbərliyə edir. İctimaiyyət nümayəndələri və beynəlxalq təşkilatlara görə Mehriban Əliyeva birinci vitse-prezident təyin olunduqdan sonra nəticə belə oldu. Ölkədə insan haqları, demokratiya və söz azadlığının durumu daha da ağırlaşdı.